Deyir, qayıtdım ki, ağacan, bir neçə gün ki qalıb, tutsam, o oruç tutanlara verilən paydan mənə nəsə verilər? İmam cavab verdi, dedi, ya Salim, bir gün tutsun, axırı, bir günü. Allah sənə bilsən nələr verər? Dedim, nə verər? Dedi, can üstündəki bəzi insanlar çətin can alır, bir sözlə çətin can alırlar. Hətta belə hədis nəql olunub ki, elə adamın canı alırlar ki, o qədər ağır çəkilər ki, hədisdə belə oxşadıblar ki, bir qoyunun dərisini diri-diri soysun, nə qədər ağrıyar o qoyun. Bəzi insanlar belə can verəcək. O qədər qəlizdir. O anlarda, o bir gün oruç ki tutmuşdur Rəcəb ayının axırı, o can vermək ona rahatlaşar. Qiyamətin çətin anları ona rahatlaşar. Bir də qəbr əzabı onun boynundan götürürlər. Axırında bir gün. Dedi, amma 2 gün tutsun, axırında 2 gün. Sirat körpüsündən keçsin, çox rahat keçəcəksən, ayağın büdürəməyəcək. Əgər 3 gün tutsun, axırını 3 günü, cəhənnəmin odundan xilas olacaqsan. Cəhənnəmin odundan Allah səni xilas edəcək.